Yaxınlaşın, yolu da açın. Yolu bağlı. Hərəkəti bərpa edin. İmkan verin. İmkan başlayın. Milli şosədə ələbə gəlməmiş özəlləri. Biz yürüyüşü başlaya bilmək. Bizim o səlahiyyətimiz yoxdur. Yürüyüşü oradan başlayın. Yox, orada yürüyüş olur. Orada meydanda tədbir olur. Deyilcə oradan başlayın. Bizə səbir olur. Səbir deyil. 5 dəqiqə gözləyə bilmirsiniz. 5-6 dəqiqə gözləyin. Yaxınlaşın, meydan tədbir olur. Mərkəzə doğru yaxınlaşın. Zəhmət olmasın. Buyurun. Hələ heç kim tərpənməsin yerindən, heç kim tərpənməsin. Çatırlar da, çatırlar. Gəlin, çatın məllim. Yaxınlaşın, yol meydanda, köçün. Yavaş yavaş, hərəkət eləyin, hərəkət. Hərəkət eləyin, yavaş yavaş. Dövlətində yol verin. Yol açın, yol açın. Zəhmət olmasın, yol açın. Meydana doğru hərəkət eləyin. Meydana doğru hərəkət eləyin. Vallahi dövlətin adına hərəkət eləyir. Dövlətin adına vallahi bayram günü. Yol açın. Yol açın. İki yerə bölün. Yol açın. İki yerə bölün. Yol açın. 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 Thank you.
Hareket edin, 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 hareket edin. Uşaqdan müğayət olur. Adam nəyə hörmət? Rəsulzadə! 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 Orada gəlin, hamı daxil olsun meydana. Şuarla daxil olun. Sakit durmuyor. Gəl buralarda ağır qalın. Qaçıqda bir qalın. Qaçıqda bir qalın. Qaçıqda bir qalın.
Bu gəlir və bu insan. Buyur, buyur, buyur. Heç nə eləmir, eh? Dedim, durub orada da. Damaz. Necə davrandılar sizə indi? Çox pis. Gözləyirdiniz mi polisin hücum edəcək? Bəli, bəli. Həmşə belə olur. Allah polisə yaxşı olacaq, darıq olur. Gözürük, amma sonrasını gözməyənlər gözməyəcək. Biz gözürük. Qarşı açıq polis müdaxiləsi oldu və xahiş edirik, indi meydana gəlmişik, xahiş edirik, 5 addım arxaya çəkilin ki, tədbirimizi başlayaq. Xahiş edirik, 5 addım çəkilin arxaya. Xahiş edirəm, biraz arxaya çəkilin. Arxada böyük yer var. Ben kime değilim? Hay cemaat. 5 addım geri çekin. Gelen 5 addım arkaya. Dostlar, hayır şeylerim. 5 addım arkaya çekin. Dostlar, mikrofonumuz var, ses samimiyet çatacak. Hiç kim narahat olmasın ki arkada kalıp geçirmeyin. Hayır şeyleri, hayır şeyleri. Herkes öz tedbirimizdir. Biz başkasından burada teşkil göreceğiz. Herkes 5 addım arkaya çeksin. Durduk yerden 5 addım arkaya çeksin. Hayır şeyleri, ön cercele, ön cercele duranlar 5 addım hayır şeyleri arkaya çeksin. Hayır şeyleri, 5 addım arkaya çeksin ki tedbiri başlayalım. Biraz seçin arkaya. Arkadaşlar seçtik, böyleşler seçtik. Hayır şeyleri seçtik. Dostlar, öz tedbirimizdir. Deyilən sözə əməl edin. Hamı çalışır ki, 5 addım çəkdə yaradır. Bizi biraz etdik. Xaşin. Çəkin tədbirini başlayın. Biraz çəkin. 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 Elman, bəs. Jurnalistlər işləyə bilir. Siz işləyə bilirsiniz. Bəs. Başladık. Əziz cümhuriyyətçilər, Rəsulzadə sevdalıları, azadlıq aşıqları, hər birinizi salamlayıram və bugün münasibəti ilə hər birinizi təbrik edirəm. İndi isə Azərbaycan Respublikasının dövlət himni ilə bugünkü tədbirimizi açıq elan edirəm. Azərbaycan Azərbaycan, eyyən həmanır vardır şanlı ətəni. Səndən ötürü qan verməyə cümlə hazır. Səndən ötürü qan verməyə cümlə hazır. Yeah.
Biz hər il olduğu kimi yenə də ənənəyə sadiqlik göstərib. Bugün 28 may bayramını Novxanıda Rəsulzadənin abidəsi önündə qeyd edirik. Ümumiyyətlə, Rəsulzadə ona qarşı olanları, onu unutdurmaq istəyənləri, onun adını silmək istəyənləri hər gün məğlub edir. Əslində, bugünkü bu zorakılıq da Rəsulzadənin növbəti qələbəsidir. Artıq Rəsulzadəyə şəhərin mərkəzində heykəl qoymaya da bilərlər, adını dərslikdən çıxarda da bilərlər. Bax, siz hamınız buradan gedəndə hərəniz bir Rəsulzadə götürüb ölkənin hər yerində gəzdirəsiniz. Ölkənin şimalında, cənubunda, şərqində, qərbində adamlar monitor arxasına keçəcək, telefonunda baxacaq, hamı Rəsulzadəni xatırlayacaq və bu qədər baskılar, bu qədər məhdudiyyətlər Rəsulzadəni ancaq böyütməklə məşğuldur. Baxın, 101 il öncə bir dövlət qurulub. Dövlət var ki, 23 ay yaşayır, amma bu gün də diridir. Bu gün də sevilir, bu gün də arzulanandır, bu gün də müasirdir. Amma hökumət var ki, 26 il yaşayır, hər gün ölməyin arzuluyursan. Ona görə dəyərlərlə yaşamaq, halkla yaşamaq, halkın mənafəyini düşünmək lazım və Rəsulzadə keçmiş deyil, Rəsulzadə gələcəkdir. Rəsulzadə qurucu babalar bu boyun işləri ona görə görmədilər ki, biz keçmişə baxaq, onlarla qürur duyaq, sevinək və dayanaq. Xeyr, baxdılar ki, o nümunəni yaratdılar ki, biz o keçmişə baxıb, işıqlı yolun, gələcəyin cığırına, düzgün yolun cığırına düşək. Ona görə də Rəsulzadə ideyaları məğlub edilməzdir. Rəsulzadə ideyaları bu ölkədə qalib gələcək, bu ölkədə üçüncü cümhuriyyət bərpa olunacaq. Mən indi çıxış üçün sözü Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimliyə verirəm. Səfər qoymuyor, nə qabağımızın? Başlamamış keçirdilər. Biz bura Azərbaycan Xalq Cümhuriyyətinin... Nə baş verir? Baxın, bu elektrikə, mikrofona müdaxilə edən adamlara deyirəm, ciddi olun. Bilmirsiniz ki, siz mikrofon işləməyəndə bu millət sizdən nə tələb eləyəcək? Onlar istəyirlər ki, biz istefa şuarını unutmayaq. Ona görə bunu eləyirlər. Əziz cümhuriyyətçilər, əziz Rəsulzadə sevərlər, əziz Azərbaycan sevdalıları, millətimizin ən böyük, ən mühüm, müqəddəs bayramı Cümhuriyyətimizin, istiqlalımızın günü münasibəti ilə hamınızı ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun. Həmin
millətlər üçün İstiqlal günü, Cumhuriyyət günü ən böyük bayramdır. Tək bizim üçün deyil. Biz hətta qonşularımızın düz bizimlə eyni vaxtda 101 il öncə Cənubi Qafqazda Cumhuriyyət qurmuş qonşularımızın biriylə dost, biriylə düşmən olduğumuz qonşularımızın hökumətlər dəyişsə də cümhuriyyətlərlə münasibətinin dəyişmədiyini görürük və özlüyümüzdə əlbəttə ki, bəxtimizdən gileylənirik, taleyimizdən gileylənirik, özümüzdən gileylənirik. Niyə görə 101 il öncə bizim qurucu babalarımız qonşulardan da, dünyadan da geri qalmadılar. Amma biz 26 ildə haqq etmədiyimiz bu zülmü yaşayırıq. Bu ölkənin artıq İstifad! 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 Deyirlər ki, bəsdir, istifa indi danışa bilərik. Birazdan sonra özlərinin tələbatı yaranacaq. Deməli, əzizən vətənlər, baxın, biz axı buna haqq etmirik. Axı o bayraq, bizim qurucu babalarımızın qaldırdığı o bayraq artıq 28 ildir bizim dövlət bayrağımızdır. Axı formal da olsa bu ölkəyə sahiblik edənlər Azərbaycan Cumhuriyyətinin bərpasından danışırlar. Nədir buna münasibət Cumhuriyyət qurucularına? Baxın, bir neçə gündür ki, bu təxribatlar başlayıb. Əvvəlcə onlarla Facebook səhifəsindən yalan tirajladılar. Əli Kərimli 28 mayda təxribat planlaşdırır. İndi gördünüzmü? O polislərin elədiyi təxribatı deməli mən tapışırmışım olur, eləmi? Biz bu yolda millətimizə sevgi ilə çıxdıq. Rəsulzadə bizim tariximizin ən böyük şəxsiyyətidir. Biz heç zaman bu günlə bağlı tədbirlərə azacıq da olsun negativ pislik qarışdırmağa imkan vermərik. Amma siz gördünüz bunu eləyənlər kimlərdir? Bu cür səhər tezdəndən çox sayılı saxta hesablar yaradıblar, səhifə açıblar. Güya bu tədbirin təxirə çalındığını yazıblar. Kömək eləməyib. Sonra deməli, bizim dostlarımız, bunu mütləq deməliyəm, çox sevinirdilər və bu bayram üçün burada atəş və şanlıq da nəzərdə tuturdular. Deməli, o fişənglərin atılmağından söhbət gedirdi. Mənə yazıb məlumat verdilər ki, siz bunu eləməyin, çünki həmin o fişənglərin arasında xüsusi olaraq doldurulanları var ki, onlar daha böyük ziyan vursunlar, orada bir hadisə törənsin, sizin adınızla bağlansın. Mən hər kəsə müraciət elədim, burada da deyirəm, kiminsə xoş niyyətli belə fişəngləri varsa, atmasınlar və o təxribatçıların bu planda pozulsun. Yox, mən istisna eləmirəm ki, bəlkə də heç bu qədər aşağı düşməmişdilər, heç bir partlayış filan hazırlamırdılar, o məlumatı bizə verirdilər ki, biz yayaq, bura bəlkə bir neçə min adam yox, bir neçə yüz adam gəlsin. Görürsünüzmü? Necə, nə qədər cılız siyasət aparırlar. Rəsulzadə ilə davanı hələ də bitirməyiblər. Siz bunu anlamadınızmı ki, 70 il Sovet hakimiyyəti Rəsulzadəyə heç nə edə bilmədi. Rəsulzadəni tam qalmadı etməsinlər. Amma nəticəsi hanı? Hanı o Lenin, hanı o Stalin, hanı o Sovetlər İmperiyası? Rəsulzadə isə bugün milyonlarla insanın ürəyində taxt qurub. Əziz həmvətənlər, sizin cumhuriyyətçilərin bu ölkə üzrə çox olmağından elə-belə narahat deyirlər. Çox yaxşı anlayırlar ki,
hazırki zamanda cumhuriyetçi olmak ilk növbədə ailə hakimiyyətinə qarşı olmaq deməkdir. Çox yaxşı. Cumhuriyetçi olmaq ölkədə bütün hakimiyyətin, icranın, qanunverici hakimiyyətinin, məhkəmə hakimiyyətinin, hətta mətbuatın belə bir əldə cəmlənməsinə qarşı olmaq deməkdir. Cumhuriyyətçi olmaq İstefa! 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 Cumhuriyyətçi olmaq Azərbaycanda hakimiyyətin xalq tərəfindən seçilməsinə tərəfdar olmaq deməkdir. Azərbaycan parlamentinin və hökumətinin xalq tərəfindən formalaşdırılmasını tələb etmək deməkdir. Cumhuriyyətçi olmaq azadlıqdan, ədalətdən yana olmaq deməkdir. Cumhuriyyətçi olmaq korrupsiyaya, qanunsuzluqlara, rüşvət və ya işgəncəyə qarşı olmaq deməkdir. Bugünün şuarı Rəsulzadədir, Azərbaycandır, azadlıqdır. Bol bol bu şuarları səsləndirin. Qoy Rəsulzadəni sevməyənlər, onun hələ də bu qiyabı davanı aparanlar görsün sizin əzamətinizi. Qoy azadlıqdan qorxanlar görsün sizin gücünüzü. Onlar görsünlər ki, bu millətin təbiətində, fitrətində azadlıq və ədalət sevgisi var. Azərbaycan sevgisi var. Əziz həmvətənlər, deyirlər ki, niyə görə daha çox Rəsulzadəni qabardırsınız? Biz əlbəttə ki, qədir bilən insanlarıq. Biz xalq cümhuriyyətinin qurulmasında iştirak eləyən hər bir qurucu babamıza minnətdarıq. Rəsulzadə ilə birlikdə mübarizə aparmış Əlimərdan bəy Topçubaşovu, Fətəli xan Xoylunu, Nəsib bəy, Yusuf Bəyoğlu, Həsən bəy Ağayevim, o zaman ki, qurucu Milli Şuranın üzvlərini, nazirlərimizi, diplomatlarımızı, ordumuzun əskər və zabitlərini, o cümhuriyyətin qurulması üçün, ayaqda qalması üçün çalışmış hər bir qurucu babamızı hörmətlə, minnətdarlıqla, rəhmətlə anırıq. Amma Böyük Rəsulzadənin rolu bir başqa idi. Azərbaycan muxtariyyətinin bir ideya olaraq ərsəyə gəlməsi onun xidməti idi daha çox. Azərbaycan istiqlalının ümumi xalq fikrinə çevrilməsi daha çox onun xidməti idi. Bizim indi bayram etdiyimiz həmin o istiqlal bəyannaməsi onun qələmindən çıxmışdı. O istiqlal bəyannaməsini qəbul etmiş Milli Şuranın sədri Məhəmməd Əmin Rəsulzadə idi. Bizim xalq cümhuriyyəti parlamentar sistemiydi. Həmin parlamentar sistemdə ən böyük fraksiya müsavat fraksiyası idi. Məhəmməd Əmin Rəsulzadə istəsəydi, bütün o 23 ayın ərzində elə özü başnazir olardı. O böyük mənəvi siyasi gücə malik idi və nəhayət bu cümhuriyyətin qorunması üçün, bu cümhuriyyət irsinin saxlanması üçün, bu cümhuriyyət tarixinin yazılması üçün bu qədər çalışdı böyük Məmməd Əmin Rəsulzadə. Ona görə də və həm də ona görə ki,
Bu tarixi şəxsiyyətə qarşı çox böyük ədalətsizlik var. Onunla mübarizədən heç əl çəkmirlər. Bolşeviklər, Bolşevik irsinin varisləri hər zaman bu şəxsiyyətə qarşı mübarizə aparırlar. Ona görə bugünkü cumhuriyyətçilər də hamılıqla deyirlər Rəsulzadə! Rəsulzadə! Əziz həmvətənlər, əziz həmvətənlər, Rəsulzadə bizim üçün həm də inam, əminlik nümunəsidir. Biz çətin zamanlardan keçirik, tariximizin çətin mərhələsindən keçirik. Burada olan insanlar, burada ola bilməyib, siyasi məhbus həyatı yaşayan insanlarımız nə qədər əziyyətlərdən keçirlər. İnsanlar əqidəsinə görə həbs olunur, işdən çıxarılır, ailələri təqib olunur, işkəncəyə məruz qalır. Və mən əminəm ki, bu insanların arasında müəyyən qədər, axı nə qədər fədakarlıq etmək olar, axı bütün fədakarlığı mən mi etmişəm sualını özünə verən insanlar da var. Nə zaman təntisəniz, nə zaman hesab eləsəniz ki, qurbanlarınız çox oldu, gözünüzün qabağına Məhəmməd Əmin Rəsulzadəni gətirin. İki oğlunu güllələdilər. 17-19 yaşlarında. Qızı və qızının qızı Qazaxıstan çöllərində aclıqdan və şaxtadan məhv oldu. Həyat yoldaşının ürəyi dözmədi, partladı bu bəlalardan. Rəsulzadə yolundan dönmədi. 17 yaşında başladığı Azərbaycan sevdasını yalnız ölümünün son mərhələsində, həyatının son mərhələsində necə başa vurdu? 3 dəfə Azərbaycan deyərək başa vurdu bu qiymətli həyatı. Əgər gördüyünüz haqsızlıqlar, rəzalətlər sizin ümidinizi azaltsa, siz hesab eləsəz ki, şər qüvvələr güclüdür, hesab eləsəz ki, zülüm meydan suluyur, onun qarşısında duran haq tərəfi zəifləyib, ümidinizi itirmək fikrinə gəlsəz, Rəsulzadəni düşünün. Azərbaycan işğal olunub, cumhuriyyətçilərin bir qismi güllələnib, hər yerdə Rəsulzadəni axtarırlar. Rəsulzadə İsmaillıda, Lahıcda əsrimizin siyabuşunu yazır. Baxın, hamınızın sevə-sevə təkrarladığınız bir kərə yüksələn bayraq bir daha enməz fikrini Rəsulzadə parlament binasında, Milli Şura iclasında təntənələr zamanı səsləndirmədi. Rəsulzadə həmin o gizləndiyi daxmada əsrimizin siyabuşunu yazanda siz gənclərə müraciət etmişdim. Yoxdan bir bayraq, bir dövlət yarattıq və inanırıq ki, Azərbaycan gəncləri həmin o qaldırdığımız bayrağın bir daha enməsinə imkan verməyəcək və o fikrini həmin o təqib şəraitində hər tərəfdə Bolşevik xəfiyyələr onu axtaranda hər an ölə biləcək o saatlarda dedi ki, bir kərə yüksələn bayraq bir daha enməz. Öyrənin, güc alın, nümunə götürün bu böyük şəxsiyyətdən. Bu böyük insan yüz minlərin, milyonların ilham mənbəyi olmalıdır. Siz apardığımız bu mübarizənin daşa dirəndiyini görəndə, yenə də görəndə ki, meydandakılar azalıb, tuturlar, asırlar, kəsirlər, nə edirlərsə sıralar seyrəlir. Ümidinizdə azacıq tərəddüd yarananda 1953-cü ili xatırlayın. 1953-cü il
Sovet İttifakı iki süper devletten biridir. Dünyanın yarısına hükmediyor. Stalin dünyada en meşhur liderdi. Galip ordunun başındadır. Praga, Varşova, Berlin onun nezaretindedir. Asya'nın böyle bir hissesi onun nezaretindedir. Ve Resulzade o meşhur statını deyir. Şüphe etmeyiniz aziz hemvetenler. Şüphe etmeyiniz. 53. yılda deyir. Yeniden o azadlık güneşi doğacaktır. Yeniden Azerbaycan azadlığına kavuşacaktır. Resulzade böyle büyük şahsiyetti. Resulzade sevgimiz, Azerbaycan sevgimiz, Cumhuriyet değer ve prensiplerine olan sevgimiz, bu milleti bütün manelerden aşarak yeniden hak ettiğim 3. Cumhuriyete kavuşturacak ve biz 3. Cumhuriyetin yıkılmasına hiç zaman imkan vermeyeceğiz. İndi ise Resulzade'nin çok sevdiği o misralarla birlikte sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey inşallah Azerbaycan. Harun! Resulzade! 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 Bu uzun illər Resulzade ilə qaydasız döyüşə çıxanlar gördülər ki, Resulzadəni məğlub etmək mümkün deyil. Və indi son günlər gözdən pərdə açmaq üçün Cümhuriyyətdən danışırlar, Resulzadədən danışırlar. Hətta biri dilə gəlib dedi ki, Resulzadə bugün Azərbaycanda olsaydı, bugünkü Azərbaycanla fəxr edərdi. Bunlar elə bilirlər ki, Resulzade 100 il əvvəl yaşadığına görə bugün qəfildən doğulsaydı, alov güllələrinə, formula bilə, Olimpiya stadionuna baxıb xeyziyab olacaqmış. Amma Resulzade bugün doğulsaydı, dünyaya gözünü açsaydı, bir də görərdi ki, dünyanın 22 demokratik ölkəsinin sırasına saldığı dövləti dünyanın 22 avtoritar dövlətinin sırasına salıblar. Baxardı ki, dövlət kimi qurduğunu obyektə çevirdilər. Baxardı ki, Resulzade sevdalılarını, Cümhuriyyət sevdalılarını şərləyərək zindanlara atıblar. Bugün bilirsiniz, bizim dostlarımızın bir hissəsi də zindanlardadır. Amma o zindanlardan da bizə bayram təbriklərini göndəriblər. Mən indi bura bizim Azərbaycan Xalq Cəmiyyət Partiyası Gənclər Komitəsinin Ali Məclisinin üzvü Orxan Baxışlı həbsdən bizə bir bayram məktubu göndərib. Mən sözü Orxan bəyin anası Kəmalə xanıma verirəm. Onu sözlərimizə saxlayın. Babalarımız bu dövləti bizlərə qurub ərmağan etdilər, əmanət etdilər. Əgər 101 il ərzində Məmməd Əmin Rəsulzadə və onun silahdaşları unudulmayıbsa, indən belə heç vaxt xalqın yaddaşından bu dəyərli insanları, dahi şəxsiyyətləri heç kim silə bilməz. Heç bir qanun, heç bir güc bunu edə bilməyəcək. Mən fikirlərimi Orxanın zindandan mənə yolladığı və sizlərə çatdırmaq istədiyim məktubla, təbrik məktubu ilə fikirlərimi davam etdirmək istəyirəm. Bu sətirləri təkcə Orxan yazmayıb. Bu sətirləri bugün günahsız yerlə zindanlarda məhkum olunan günahsız bizim siyasi məhbuslarımız, onların sətirləri var bu məktubun arasında, imzaları var. Adil Əli Məhərrəm, Babək Hüseyn Həsənliyev, Əfqan
Əfqan Sadıqov, Fuad Əhmədli, Salih Müstəndi, onların hər birinin adlarını çəkə bilmədiyim, Seymur Həzi, vaxt baxımından adlarını çəkə bilmədiyim, bizim qeyrətli vətən evladlarımızın hər birinin imzası var bu sətirlərdə. Bu gün baxışlarım həmişəkindən daha aydın, iradəm daha güclü, enerjim daha çoxdur. Çünki bu gün onun ideyalarının, arzularının həyata keçirilməsində azacıq da olsa mənim də rolum var. Millətini azad, vətənini müstəqil, vətəndaşını özgür görmək dahi şəxsiyyət Məmmədəmin Rəsulzadənin ən yüksək amalı idi. O heç nədən Azərbaycan adlı bir əsər yaratmış və bunun üçün tarixi şərait yaranmışdı. Minlərlə insan dünyaya inqilab pəncərəsindən baxırdı. Onlar özlərinə təlqin edirdilər ki, zülmün, ədalətsizliyin kökünü kəsib atacaqlar. Rəsulzadənin bir ideyası vardı. Xəyal kimi görünən müstəqil, azad bir dövlət qurub, xalqı işıqlı gələcəyə aparmaq. Şərqdə ilk demokratik respublikanı qurdu. Artıq o, öz ordusuna güvənib, torpağını qoruyur. Diplomatına güvənib, müstəqil siyasət aparır. Yüksək tribunalarda tam hüquqlu tərəfdaş kimi çıxış edib, imzalar atırdı. Bunlar çətinliklər bahasına başa gəlirdi. Bir tərəfdə içəridə millətini boyundurğa sürükləyən qüvvələr, digər tərəfdə dünyaya meydan oxuyan macəraçılar, ətrafında isə bir ovuc silahdaşı. Qurduğu müstəqil dövlətin ömrü 23 ay oldu. Ona isə canından çox sevdiyi vətənini tərk etmək qaldı. Xalqın dərdini yaralı qəlbində gizlədərək, göz yaşları ilə evdən ilə, ölkədən ölkəyə keçərək, hər yerdə sönməyən azadlıq eşqindən danışırdı. Bir anda olsa yorulmadı, usanmadı, yenə mübarizə apardı. Son dəfə isə 3 dəfə Azərbaycan, Azərbaycan, Azərbaycan deyərək gözlərini əbədi yumdu. Ruhun şad olsun, böyük insan, rahat uyu. Bugün sənin yolunu davam etdirən böyük bir gənclik ordusu gəlir. O gənclik ki, sənin başa çatdıra bilmədiyin arzularını amalı bilir. Yorulmaq bilməyən əskərin kimi mübarizə aparır. Bugün hər birimiz sənin əskərinik. Zindanlara atılsaq, divarlara sıxılsaq da müsəlləh əskərin. Çox sağ olun, təşəkkür edirəm. Dostlar, mənim yadıma Əhməd Cavadın məşhur bir Susmaram şeiri düşdü. Bugünkü günümüzün, bugünkü tədbirimizin ruhuna da uyğundur. O şeirdən bir hissəni istəyirəm, diqqətinizə çatdırım. Mənə dinmə, sus deyirsən, nə vaxtacan susacam. Hicranların, böhranların məhbəsində qalacam. Niyə susum danışmayın? İnsanlıqda tayım var, mənim ana vətənimdir, talan olan bu diyar. Susmayacam, qoy atılım yük altında ölüncə, təhqirlərə dözə-dözə düşmən mənə gülüncə, süd verəndə doğma anam elə demişdi mənə. Süd verəndə doğma anam elə demişdi mənə, səni qurban bəsləyirəm türk yurduna, vətənə. Azadlığı, o dedi ki, azadlığı şan şöhrətdən üstün tut. Yaltaqlığı, rəzilliyi, alçaqlığı sən unut. Yaltaqlığı, rəzilliyi, alçaqlığı sən unut. Sənin sevgin vətən olsun, millət olsun, mən olum. Südüm sənə haram olsun, xəyanət etsən oğlum. Bir yaranıb danışmağa, mən danışa bilmirəm, aç qəlbimi, yar sinəmi, ciyər vərəmdir, vərəm. Mən bir qulam, yerim qızıl, suyum gümüş, özüm ac. Mən bir qulam, yerim qızıl, suyum gümüş, özüm ac. Atam məhkum, anam
silah, bütün elm hər şeyə möhtac. Nə qədər ki, hakimlik var, məhkumluq var, mən varam, zülmə qarşı sükankaram, əzəsən və susmaram. İndi çıxış üçün sözü Milli Şuranın sədri, böyük ziyalımız Zəmil Həsənliyə verir. Çox təşəkkür edirəm. Bugün bura, bu ekstremal şəraitdə Rəsulzadə ziyarətinə gəlib, Cümhuriyyətimizin bir əsirlik tarixini ziyarət edən sizlərə eşq olsun. Dəyərli dostlar, nə üçün hər ilin 28 mayında biz bu ziyarətə gəlirik? Bu böyük liderin, bu böyük öndərin, bu böyük ideologun ziyarətinə gəlirik. Onun qarşısında olan vətən borcumuzu, millət borcumuzu yerinə yetirməyə çalışırıq. Çünki 28 may Rəsulzadənin də doğum günüdür. Rəsulzadənin də var olan günüdür. Millətimizin doğulduğu gündür. Dövlətləşdiyi gündür. Millətləşdiyi gündür. O mübarizənin önündə Rəsulzadə gedirdi, eşq olsun Rəsulzadəni yetişdirən millətə, eşq olsun ulu öndər, böyük ideoloq, cümhuriyyət qurucusu Rəsulzadəyə. Mən yaxşı xatırlayıram, Sovet devrində Rəsulzadənin adı da, əməlləri də necə təqib olunurdu, qadağan olunurdu. Biz tarix fakültəsində oxuyurduq, amma bu millətin taleyini yazmış bir adam haqqında həmin devrin kitablarında bir cümlə belə yox idi. Biz ilk dəfə olaraq Rəsulzadənin adın unudulmaz sevgili müəllimimiz Əbülfəzəl Çibəydən eşitdik. Eşq olsun Əbülfəzəl Çibəyə. Dostlar, Cümhuriyyətimiz iftixar mənbəyimizdir. Çünki Mirzə Fətəli Axundovdan, Zərdabidən, Əli bəy Hüseynzadədən, Əhməd Ağaoğludan, Topçubaşovdan başlanan ideya axtarışlarının yekunun Məhəmməd Əmin Rəsulzadə vurdu. Milli dirilik ideyasını ortaya attı və bu böyük nəslin, bu qurucu babaların yeganə hədəfi millətin haqqı və hüququ idi. Öz zamanlarında onlar millətin haqqın və hüququn təmin edə bildilər, dağınıq bir ərazidən vətən yarattılar, dağınıq bir toplumdan millət yarattılar. Eşq olsun Cümhuriyyəti yaradan qurucu babalara, onların müqəddəs ruhuna. Dəyərli dostlar, bugünkü
burada baş veren rüsvayçılığı gördünüz. İnsanlar bura müqəddəs amallarla gəlib, öz cümhuriyyətinin 101-ci il dönümün qeyd etməyə gəlib, bu cümhuriyyətin banisi Rəsulzadəni anmağa gəlibdir. Amma biz bunun qarşılığında nə gördük? Yazıqlar olsun, belə müzür bu formada cümhuriyyət ənənələrinə yad, cümhuriyyət dəyərlərinə yad olan bir hakimiyyətdən bundan artıq heç nə gözləmək olmaz. Əliyev xanədanı yarım əsrdən çoxdur ki, Rəsulzadəyə qarşı mübarizə aparır. Bu mübarizənin qalibi kimdir? Bu mübarizənin qalibi Rəsulzadədir. Bu mübarizənin qalibi Rəsulzadənin ucaltdığı bu üç rəngli ay ulduzlu bayraqdır. Ötən əsrin 80-ci illərinin sonunda bu bayraq ucaldılan kimi millət gəldi girdi bu bayrağın kölgəsinə. Ona qarşı mübarizə aparanlar, onu təqib edənlər, onun irsini qadağan eləyənlər belə onun bayrağının altına girdilər və bu günləri bu bayrağı onlar çirkləndirirlər. Bu bayrağın asıldığı kabinetlərdə rüşvət əməlləri ilə, korrupsiya əməlləri ilə, mən sizə tarixdən bir örnək verim. 1919-cu ildə Britaniya Ali Komissarı Ordrov gəlib Azərbaycandakı vəziyyətlə tanış olanda Foreign Office, yəni Britaniya Xarici İşlər Nazirinə yazırdı ki, burada elə bir cümhuriyyət, elə bir demokratik dəyərlərə dayanan dövlət yaranıb ki, Birinci Dünya Müharibəsindən sonra yeni yaranan Avropa dövlətləri üçün bir nümunə ola bilər, bir örnək ola bilər, bir model ola bilər. Əvəzində bugün 100 il sonra biz nəyi görürük? Beynəlxalq aləmdə hansı natəmiz əməlləri axtarırlar? Hansı korrupsiya cinayətini axtarırlar? Hansı rüşvət faktını axtarırlar? Əliyevlər onun içərisindən çıxır. Bax, budur. Budur ideya fərqi. Budur ideya fərqi. Budur məslək fərqi. Budur dəyər fərqi. Vaxtı ilə azad dünyaya inteqrasiya olan bir cümhuriyyəti 100 il sonra azad dünyadan uzaqlaşdırmağa çalışırlar. Örneği İlham Əliyev gələndə Azərbaycan yarım azad ölkə idi, indi qeyri azad ölkədir. Bunların idarəçiliyinin məntiqi yekunu bundan ibarətdir. Niyə bu günləri bunlar cümhuriyyət dəyərlərinə qarşı belə amansızcasına təqib əməliyyatı həyata keçirirlər? Heç Sovet dövründə bu cür təqib edilməyən Rəsulzadə irsinə qarşı total şəkildə hücuma keçirlər. Çünki dəyərləri ortaya qoyanda bir vaxtlar 100 il əvvəl o hökumətə, o büdcəyə, o həzinəyə rəhbərlik edən Nəsif bəy yazırdı ki, atasına, uşaqları saxlamağa əmək haqqım çatmır. Filan yerdəki bağımızı sat, göndər uşaqları saxlamağa. İndi hansı offshore şirkət açılır, oradan Əliyevlərin adı çıxır. Budur, budur ideya fərqi. Budur dəyər fərqi. Ona görə də bu günləri bunların Rəsulzadə irsinə, cümhuriyyət dəyərlərinə belə münasibəti təsadüfi deyildi. Cümhuriyyət üçün insan haqları, vətəndaş hüquqları, millətin əzmi və iradəsi
azad söz həmişə dəyər olub. Öz əleyhdarlarının belə mətbuatının çıxmağına icazə veriblər, imkan veriblər, çox partiyalı sistemə dayanan bir parlament yaradıblar. Orada müxtəlif fraksiyalar, o cümlədən hakim fraksiyanın əleyhində olan müxalifət fraksiyası fəaliyyət göstəribdir. Bu günləri faktiki olaraq İlham Əliyev ölkədə tək partiyalı sistem qurubdur. Və əslində heç o partiyanın da cəmiyyətin siyasi sistemində elə bir rolu nüfuzu yoxdur. Ailə hakimiyyəti qurulubdur. Bir fəaliyyətdə olan prezident öz sərəncamı ilə öz həyat yoldaşın birinci vitse-prezident təyin edilirsə, o imza atıldığı məqamdan artıq həmin devlet cümhuriyyət ənənələrinin üzərindən xətt çəkdi. Cümhuriyyət ideyalarının üzərindən xətt çəkdi. Qurucu babalarımız öz canları, öz qanları, öz mübarizə yolundan keçib bu dövləti yaratdılar. Ona görə yaratmadılar ki, Əliyevlər onu siyasi məhdus düşərgəsinə çevrilsinlər. Əliyevlər azad sözü boxsunlar. Əliyevlər azad mətbuatı boxsunlar. Əliyevlər şəbəkələşmiş bir korrupsiya sistemi yaratsınlar. Yol qurucu babalarımızın yoludur. Hədəf qurucu babalarımızın yoludur. Eşq olsun Rəsulzadənin müəyyən etdiyi yola, cümhuriyyət qurucularının yoluna. Azərbaycan bu yola gəlib çıxacaq və öz şanlı tarixin, öz doğru yolun müəyyən edib o yoldan gedəcək. Bu Əliyev xanədanı bəlli bir devr üçün Azərbaycana yad olan bir rejimdir və Azərbaycan xalqı bu rejimi öz yerinə, öz layiq olduğu yerə göndərəcək. Eşq olsun Rəsulzadəyə. Dəyərli dostlar, elə indizə aldığımız məlumata görə hökumətimiz Rəsulzadə dırnaqarası sevgisini bu gündə sübuta yetiribdir. Bura gələnlərdən 10 nəfər Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yalçın başqa olmaqla həbs ediblər. Ar olsun! Ar olsun! Amma bayaq dediyim fikrə bir düzəliş eləmək istəyirəm. Rəsulzadə sağ olsaydı sevinəcəyi məqamlarda ola bilərdi. Ona sevinərdi ki, təkcə onun nəvələri yox, nəticələri, kötücələri də onu sevir, ona sadiqdirlər. Bizim önündə burada bir balaca balamız var, o şeir demək istəyir, onu eşidək. Müstəqillik bayramındır bugün sənin Azərbaycan. Xoşbəxt dilək məqamındır, yoxdur sənin Azərbaycan. Bugün sərbəst bir ölkəsən, qonşulardan sən öndəsən, uğruna böyük əsən, saftır sənin Azərbaycan. Dünyaya səs salıb adın, şərəf ilə sən qaldın. Rəyidir hər övladın, uca mətin Azərbaycan. Dəyərli dostlar, bizim hamımızın sevə-sevə tez-tez təkrarladığı o misra ki var, sən bizim, sən bizim, sən durduqca bədəndə can, yaşa-yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bax, bu misranın özündə bir məsuliyyət yükü var, ha. Yəni, sən bədənində can olduğu sürəcə mübarizə aparmasan, o Azərbaycan çox yaşaya bilməz. Azərbaycanın çox yaşaması üçün o bədənində can var olduğu sürəcə dəyərlər uğrunda, cümhuriyyət uğrunda, azadlıq uğrunda, demokratiya uğrunda çarpışmalısan. Və mən
və mən bilirəm ki, inanıram ki, bu gün televizorların küncündə Rəsulzadənin şəkli vurulmasa da, bədənimizin sol küncündə onun şəklini yerləşdirmişik. Bu gün kitablardan onun adını çıxarsalar da, ruhumuzun kitabında onun məlumatlarını yerləşdirmişik. Və mən inanıram ki, bu ölkədə ədalətin, azadlığın bayrağı qalxacaq və bir daha enməyəcək. Bir daha hər birinizə təşəkkür edirəm. Gələn ayaqlarınız var olsun, Tanrı sizləri qorusun. Gənclərdən xahiş edirəm, gənclər getməsin. Burada gənclər, demək, Milli Şura rəhbərliyi ilə həş çəkdir edəcəklər. Xahiş edirəm, gənclər bura abidənin önünə toplansın. Ürəyi gənc olanlar da sonra çəkdirər. Qardaş, yaxın yəni, qardaş, bir dəqiqə icazə verin, dəcəyəm. Çox sıxılaq, min hava ağrıq. Burada bura da askarlı hacerimiz var. Yol verin efendim. Haydi başlayalım. Hadi yol verin. Çok sözlü çekin. Evet, yol açın lan. Haydi başlayalım. Biraz kabağa gideriz. Yol açın. Yol açın. Yol açın. Gözlerim. Sen kazanma. Sen ama sen Allah bu defa gelen de. Dostlar, xahiş edirəm, gənclərə imkan yaradın və gənclər Əli bəylə, Cəmil bəylə müqayət hissəsində sonra hamını ümumiyyə hissə edirəm. Nigar, Tofiq Yaqublu saxlanılıb. Necə oldu saxlanıldı? Biz Milli Şuranın bayram aksiyasına qoşulurduq. Biz aksiya saat 5-də başlayacaqdı tədbir. 5-10 dəqiqə qalmış Əli Kərimli və Cəmil Həsəmini Şuran rəhbərini gözlədilər ki, gəlsin görüş iştirakçıları, onlara birgə hərəkət edəsin. Sadəcə polislər, polis gəldi, kordon vurdu və 10 dəqiqə qalmış başladı deməyə ki, bəs artıq siz yolu açın. Halbuki polislər özü maşınları yolu bağlamışlar və özləri məxsus şəhərə gətirilərdə mani olmağa başladılar və başladılar birdən-birə həbs eləməyə. Fuad Qəhrəmanlı əsəri Tofiq Yaqubu və eynanı yəni tutub apardılar və çox kobud şəkildə apardılar və heç bir səbəb göstərmədən və onunla bərabər digərlərini həbs elədilər. Çox adam həbs elədi, sadəcə mən o anda onu gördüm deyən digərlərinə çox fikir verə bilmədi. Sadəcə bu hələ də harası bölməyə aparıblar, haradadır, məlumat yoxdur. Digərlərini, indi aldığım məlumat ki, digərlərini bir qismini buraxdılar azadlı, amma Tofiq Yaqubu haradadır bilmirəm. Çünki telefonu çatmışlar. Polislər də məlumat vermirlər ki, hansı bölməyə aparırlar, biz də məlumat verirlər. Bunlar mənim qatılıyorum. Gəl, barışı da gəl. Bak şimdi
baba. Öyle çıkış eliye. Kırıplar, polis kırıplar. Ne baş verdi bayan? Deməli biz yürüyüşe başlamaq ərəfəsində Əli bəyi gözləyirik, Milli Şura rəhbərliyini gözləyirik, Cəmil bəy gəlsinlər və biz yürüyüşe başlayaq, meydana daxil olaq. Bu vaxt gözlənilmədən polis tərəfindən zorakı müdaxilə oldu və tələb elədilər ki, biz həmin küçəni, toplaşdığımız küçəni boşaldaq. Biz bildirdik ki,
Milli Şura rəhbərliyi gələndən sonra onsuz da biz yürüyüş edəcəyik meydana doğru və küçə boşalacaqdır. Ancaq onlar bizim bu dediyimizə məhəl qoymadılar və açıq şəkildə görsəndi ki, planlaşdırılmış şəkildə bir təxribat törətmək istəyirlər və iştirakçılara qarşı zorakılıq tətbiq olundu. Və orada mənim özümün də tələşmə düyməm qırıldı. Aparmaq istəyirlər, indi dostlardan kimsə onların əlindən aldı. Bizim bir digər dostlarımızı apardılar, ona qədər bizdə olan məlumata görə ona yaxın şəxs artıq polis məntəqəsinə aparılıb, onlarla bağlı hansı tədbirin görüləcəyindən bağlı hələlik məlumatımız yoxdur. Ancaq biz buna baxmayaraq, yəni polis bizi məcbur elədi ki, o yəni zor tətbiq etməklə sıçdıraraq məcbur elədi ki, biz vaxtından əvvəl yürüşə başlayaq. Biz yürüyüş formasında meydana daxil olduq, sonra da Milli Şura rəhbərliyi artıq biz meydana daxil olduqdan sonra meydana gəldilər və biz tədbirimizə başladıq. Hansı bölmədə olduğu məlumdur mu? Yəqin ki, bura Abşeron polis idarəsini apararlar. Açıq şəkildə görsəndi ki, Məmməd Əmir Rəsulzadənin abidəsinin qarşısına bu qədər çox sayıdə insanın toplaşmasına, belə bir izdiham toplaşmasına hakimiyyət ciddi şəkildə narahatdır. Və bunlar məhz bu bayram gündə, Azərbaycanın dövlət müstəqilliyinin elan olunduğu gündə də öz çirkin xislətlərindən əl çəkə bilmədilər və bu gündə o zorakı mahiyyətlərini ortaya qoydular və bu gündə göstərdilər ki, onlar üçün bu dövlətlə bağlı, bu dövlətin qurulması ilə bağlı heç bir müqəddəs meyyar, heç bir müqəddəs ideal yoxdur. Onlar üçün dar hakimiyyət maraqlarıdır və onlar üçün müxalifətə bəslədikləri düşmənçilik, qısqanclıq istəyi hissləri əsasdır və bu gündə həmin xislətlə yenə də bu bayram tədbirini pozmağa çalışdılar, ancaq nail ola bilmədilər. Sağ ol. Buyurun. Bunlar aslında